Qazaxda qətl hadisəsi törədilib. Hadisə şəhərin Səməd Vurğun küçəsində qeydə alınıb. Qazax şəhər sakini 26 yaşlı Əhməd Əhmədov, şəhər sakini 34 yaşlı Zaur Hüseynovun ürəyinə bir bıçaq zərbəsi endirərək onu qətlə yetirib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Qazax rayon polis şöbəsi və prokurorluğun birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qətli törədən Əhmədov Əhməd Əbdürrəhmanoğlu tutulub. Faktla bağlı Qazax rayon prokurorluğunda araşdırmalara başlanılıb.